Xoş gördük. Çox sağ ol. Sən Xəndas filmi yayımlanmamışdan öncə, Don Maliano filmi də yayımlanmamışdan öncə, aprelin 19-u gecə olardı yadımdadır, Don Maliano filminin premierası idi. Bir video paylaşdın və orada Xəndas filmini belə deyim, biraz parodiya elədin və orada bir söz dedin. Zındıq. Azərbaycanda ilk macera tipli romantik triller janrında uşaqlar üçün erotik nağıl. Filmi izlədikdən sonra yenə də o söz demək istəyirsən, yoxsa nəzirdir təsiratlar? O zarafat idi, yəni elmini tanıyırıq. Sadəcə öz aramızda olan bir zarafatdır. Film Xəndasdır, gəlin baxın, zarafat eləmirəm onu. Zındıq nə deməkdir söz olaraq? Zındıq ərəb dilində dinsizlərə verilən adlardan biridir, dinsiz adamlara, zındıq. Burası da bizim dilimizdə başqa mənadadır. Məsəl üçün, Naxçıvanda qara adamlara zındıq deyirlər. Yəni, hamımızın bildiyi, yəni çox istifadə eləmədiyi sözdür. Yəni, bir zarafat idi, amma filmə doğrudan da gəlin, baxın, çünki bu janrın inkişafı ehtiyacı var. Yəni, komediyadan başqa janrların, Marliona da, Bayevik janrıdır, məsəl üçün. Bu janrlar inkişaf eləməlidir. O da bir növ tamaşaçılardan asılıdır ki, pul xərcləsinlər ki, insanlar filmi batırmasın. Filmi batırmasın deyə, yəni həmişə şikayət edirlər ki, komediyadan başqa janrlar çəkilmir. Mən özüm də şikayət edirdim. Və budur. Bir mistik thriller seçilib, bir bayevik seçilib, dəstək olmurlar. Bəli, amma bir söz deyim, orada o fragment ki var, Pərvin Əbiyevan göyə ki, cin onun bədəninə geri çıxır, sən onu canlandırmışdın. Aha. Yəni o fragmentə biz baxanda hamımız səninə hazırladığın videonu xatırladıq və hamımız ki... gülməli bir məqam olacaq, amma əslində yəni, filmdə gülməli deyil. Yəni. Gülməli deyil, yəni... Mən özüm də orada pis oldum ki, cəmaatı yəni, yanına məhz o düşür. Yəni, yəni həmin səhnə Talihin hazırladığı videonu xatırladırdı hər kəsə. Yəni, hərdən yəni, pis niyyətlə eləmək istəmədiyiniz şeylər belə çevrilə bilər. Amma yenə də deyirəm, Elvin də qardaşdır, yəni neçə illik tanışdığımız var. Çox istəyərəm ki, yəni... dəstək olsun tamaşaçılar, baxsınlar filmə ki, bu cür janrlar inkişaf eləsin. Əgər komediyadan başqa nəyəsə də baxmaq istəyirsinizsə, mütləq şəkildə gəlib baxın. Yəni, qorxu filminə baxmaq istəyirsinizsə, Xəndasa baxın. Baxmaq istəyirsinizsə, Don Marlionaya baxın. Gülmək istəyirsinizsə, yeni filmlərdən Hozuya baxın. Relax olmaq istəyirsinizsə, Nazlıya baxın. Film inkişaf edirsə, gəlin buna dəstək olaq. Hələmiz 5 manatımızdan, 6 manatımızdan keçək. Yəni, bu sahə inkişaf eləsin. Çünki biz çox geridə qalmışıq bu sahə, yəni bu janrda. Bəli, özün kinoteatra tez-tez gedirsən. Bəli. Təxminə ayda neçə dəfə gedirsən? Dəvət olunanın. Yəni, təşrif eləyir ki, gedin, mənə maraqlıdır ki, sən neçə dəfə ayda gedirsən? Yox, imkan mən indi işləyirəm, ki, uşağım var, biraz zarafat eləyir. Yəni, müəyyən filmlər olanda gedirəm, baxıram. Yəni, çox sağ olsun, pul xərcləməyə qoymurlar, dəvət eləyirlər onsuz da. Yəni, havayı düşün. Mənə havayı düşün. Amma ya, siz özünüz mən təklif edərdim ki, yəni, bir neçə dəfə də özün gedəsən və onun zövqü tamamilə başqa olur. Yəni, özün pul verəndə hər anından zövq almağa çalışırsa. Ya, zarafat eləmək, yəni, gedirəm filmlərə. Yəni, buldan əlavə bir söz deyim ki, premierada daha çox səs-küy olur da və daha çox insanlar yaxınlaşırlar. Məsələn, mən yaxınlaşıram, Talihdən müsahibə alıram, amma tək özüm gedəndə və yaxud da ailə üzvlərindən gedəndə hər adam risk edib yaxınlaşmır ki, yəni bilir ki, sən də istirahat eləməyə gəlmişsən. Yox, onsuz da, sizdən başqa yaxınlaşan yoxdur, yəni elə. Nicat yaxınlaşacaq inşallah bundan sonra. Nicat yaxınlaşıbdır. Yaxınlaşıb. Yaxınlaşıb. Bu arada Nicat çox sağ ol, çəkdiyinə görə bizi. Filmin yaradıcı heyətinə uğur arzulayıram. İnşallah davamı olsun. Yəni 10 ulduzlu şkaladan əgər filmə qiymət versəydin neçə ulduz verərdin? O suala cavab verdim 7. 7. 7. O da sırf cəhddə, səsə, görüntüyə, operator işinə, ümumiyyətlə filmin atmosferinə görə. Amma ssenari və ssenari də biraz boşluqlar xoşuma gəlmədi. Bir də aktyor oyununda müəyyən. Yəni hamısı yəni, yaxşı aktyorlardır. Xətirlər çox istəyirəm, amma yəni demək lazımdır da. Həqiqəti demək lazımdır. Yəni taleh deyir, demək lazımdır. Həqiqəti demək lazımdır. Yəni, məni qınamayın. Bir kürada deyildiyi kimi, hər şey əladır sözündən dəhşətli söz ola bilməz. Ya o insanın inkişafı biraz mane olur. İstənilən sahəni və istənilən insanı uçuruma aparan bir sözdür. Hər şey əladır. Heç vaxt hər şey əla ola bilməz. Hə, müəyyən yəni,
heç bir yəni da şey olmadan, kin olmadan, heç bir başqa məqsəd olmadan düzü demək olar. Amma sənin məqsədin sırf alçaltmaqdırsa, sırf gözdən salmaq çox başqa şeydir. Amma yəni bir yaxın kimi və bir şey kimi. Yəni onsuz da elminlə danışsan, məndən soruşsa fikrimi mən deyəcəm. İndi sən soruşmursan, deyirəm sənə. Yaxşı, çox sağ ol. Siz sağ olun. Minnətdarım. Sürətlə ayrıldılar.